Kanala abone olmağı və bildirişlər açmağı unutma. Yüklənir. Nə oldu ala? Nə? Ala nə baş verir? Yaxşı. Söndür ala, söndür, zəhləm gedir bu dinlikdən. Oyandıra bilmir məni. Day, bu oyundan hər şey gözləyirəm və qayıtdıq yenə girdi əvvəlki yerə. Yenə yandır, yenə poxa qat. Aha, kəsən və buralar yox idi. Bu avtomatik mesaj. Your decisions imply a failure of orientation, which reflects negatively on the standard orientation protocol. You will rectify this failure immediately. Vaşın poğa qatmışıq deyir robot. Robot dediyimiz avtomatik mesaj. Mən orada gördüm zər gördüm. Yuxarıda 6 3 3 5 6. Yəqin ki o formada fırlamalıyıq sonra zəri, ha? Aha, yuxarı qalxmaq üçün nəsə gətirəcəyini burdan. 3, 5, 6. Tak, 3, 5, belə, təxmini belə bir şey demişdi. Tak, qaçaq burdan, burda tullana bilərik, hə, çatdıq, yastıq, özünə yastıq, dalını siz gətirin. Hoppa. Nə? Ala, parası qırıldı, ala. Hə, sağ olsun, belə eləyirlər ki, rahatlıqla qalxa bilim. Burası nərdivan var idi, nərdivanı götürəmirəm ki, niyə götürəmirəm nərdivanı? Buradan bir hop, buradan iki hop və burada almalar görürəm mən. Almanı götürə bilirəm? Yox, zaten bunu qaldıra bilirəm yanıma. Aha, ay bilə, ay bilə, yerinə qoy, yerinə qoy, yerinə qoy, yerinə qoy. Düzəl, ala, düzəl, düzəl, yerinə qoy. Poxu, poxu qatırıq həmşək kimi. Bu arada yox, maraqlıdır, burada nə var? Hoppa. Hoppa, bu bizə lazımdır ki, bunu gətir, bura qoy bilər yəqin ki. Onu belə eləyək onda. Ujastan zaddan çıxmayacaq heç nə. Yox, çıxmadı. Professional tip, the average adult can only withstand 3-5 dreams per night. Ortalama olaraq 3-5 yuxu görürük yekə insan olaraq. Ah, qayıtdıq yenə. Pıs, pıs, pıs. Rubilnik yoxdur. Aha, bunlar niyə belə əyridi? Və burada mən bunu görürəm, bunu götürmək olmur. Olmur. Hoppa. Bunun üstünə çıxdıq, bunun üstünə çıxdıq, vəsəl. Vəssalam. Bu qədər bəsit. Və bunda bir poxu çıxacaq, dedi. Bu oyun soxur, az soxur da. Söz soxma oyunudur bəsində. Prosesdə söz soxmur, şəkil soxur birbaşa. Pıs, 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 pıs. Vəsəl, rubilnik. Çıx, getdi. Tak, rubilnik görmürəm. Zaten bunları görmürəm. Nə? Aha, heç nə başa düşmürəm. Nə? Əlimi hara uzadıram, bir pox çıxır. Ay, bilə. Ayda, buna deyə. Əlimi hara uzadıram, şey eləmək olur, dartmaq olur. Belə pis çıxmasın. Pıs, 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 pıs. Qutardı. Aha. Altını oxuyun da, yəni heç nə başa düşmürəm mən. Altını oxuyun özünüzü. Və burada su var və ördək var. Nə qəşək, tal ördək. Uff. Uff, ördəyin yekəliyinə bax ki, getdik mənə. Hava, dum, yaxşı gedək. Doktor xanım deyir ki, bu şeydən qaçmaq lazımdır, yuxudan.
Mümkün kadar tez. Hopela. Hopela. Bla, içine poxta. Dayı bunu el vurmuram onda. Koş. Sual, necə çıxacam buradan? Şu həll olanda sual. Getdik, çıx elədi. Burada da bu fıs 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 getdik. Əl vurmağa qorxuram da yani buna. Görəsən buna nə olacaq? Ah, heç nə olmadı. Şükür Allah, heç nə olmadı. Bliyaa, incəniz dedim. Ayda, bu oyun məndə məzələnir, yapas dayanır. Tak, çık çık hanım. Pıs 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 pıs. Sonra yine pıs pıs yok kurtardı pıs pıs. Private məxfi. Aha. Gözlənilən idi. Gözlənilən idi. Buralara girə bilirəm mi? Yox, girə bilmirəm. Hoba. Öldük. Ne? Köblə. Əvvələ qayıtdıq ha. Oh, Rubilnik. Pıs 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 pıs. Ha. Sən buradasan. Aha, 1 2 3. People only dream of ordinary objects. İnsanlar sadə şeylər haqqında xəyal qurur. Çox darıxdırıcı. Yaxşı gedək, razı eməsin. Feeling lucky, özünüz uğurlu hiss eləyirsiniz. Yəni uğurlu gününüzdür. Hə, bizim də. Və yüklənir yenə çıxacaq qırağa. Yox. Ay belə. Həmişə belə şeydən qorxmuşam. Təsərrüfsə oyun yüklüyürsən, belə gəlir, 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 100-ə çatanda şart qıraqdan çıxır, uzanır. Və saat 5-dir. 5 AM, 5 səhər saat 5-dir. Papqalar burada var idi, yox idi, bilmirəm. Amma gedək. Pıs, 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 Rubilnik. Aha, səs. Salam, adım Glenn Pierce-dir. Glenn Pierce. And despite touring the waterfall serenity zone in the previous section you've just completed, you may still be experiencing feelings of worthlessness and self-doubt. Aa, mənasız özünüzü hiss eləyirsinizsə 2020-ci ildə yaşayırsınız deməkdir həkim. Əslində elə demir, deyir mənasız hiss eləyə bilərsən özünü və ya dəyərsiz və ya nəsə prost. Aa, bunları xarab elədim ki. Port elədim nəsə. Yaxşı gedək. Pıs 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 pıs. Pıs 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 pıs. Çoxlu pıs pıslar var burada. Hər qapın qabağında pıs. Xahiş eləyirəm, qorxulu bir şey olmasın. Pıs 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 pıs. Deməli oyun bilirsiniz nə haqqındadır? Oyunun mənasını tutdum. Oyun şuur altı haqqındadır. Yəni bir insanın şuur altısıdır, yuxusudur. Bütün bu gördüklərimiz hamısı real deyil, hamısı yuxudur. Amma bilet bu nədir ala? Və poxu poxa qatırıq getgirdə. Yəni görürsünüz də fıs fıs. Yəqin fıs fıs eləyirik ona görə deyil hamısı. İndi isə kabuslar aləminə gəlmişik, heç ləzzət eləmir. Yəni kabuslar aləmi deyəndə mən özüm elə bir nəticəyə gəlmişəm. Çünki qorxulu görünür hər yer. Hər yerdə gözlər görürəm. Buna göz oxşuyur, həşərat gözünə. Və bura vəbşi xaladinik oxşuyur. Mürəbbə qabı. Ya protein butulkası, nə bilim. Ay bilə, ay bilə. Bilə, qan var burada. Bilə, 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 sən öl qan görürəm. Bilə. Tez keçək buranı. Mördür. Öldürmək, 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 öldürmək. Gecə vaxtı horror oynamaq elə də perspektivli gəlmir mənə, açığı. Çox pis səslər gəlir, öz aramızdır.
Bazar günü bir dənə şeydi yazıb ki lobya. Qalan hamısında insan öldürmək. Nə? Burası dala dala getdim, heç nə eləmədim. Və burada nə var? Aha. Ayda çox pis səslər görürəm və qan görürəm yerdə. Xahiş edirəm, denən ki ketchupdur, qan deyil. Xahiş edirəm. Burası hara gedib o ketchup? Kimsə qapıları tez-tez bağlayır, heç ləzzət eləmir amənə. Oy! Nə? Hə, təzdən gəldim bura, hə. Ah, burada körpü var. Ay, içinə bəhməz! Körpü deyilmiş. Daha doğrusu körpü deyil, buna bax, yarım çıxdı. Buradan bura, buradan da bura. Yaxşı. Burası da, yəni bizim qorxumuz yoxdur eşinədən. Qan arxasıca gedirik. Və burada nədir? Danış görüm. Glenn Pierce dadım. Özünü bez pantol hiss eləyirsənsə, özünə şübhən varsa, yaxşı oğlan deyilsən. You know everyone else is enjoying, and that's exactly why we're here to help. Ha, nəsə deyir, bilmirəm. Nəsə kömək eləmək üçün gəlmişik və bu pilləkən imiş. Mən uzaqdan kölgə gördüm. Elə bildim düzdür. Və yenə qan, yenə qan, yenə qan. Kimin qanıdır? Kim eləyir adam? Ay belə, səni bura qoyanın əli qurusun. Hah, nə oldu? Aha. Aha. Şo. Şo qutardı oyun. Ay belə. Ha, bu tərəfə getdir. Ha, bıç. Arxaya-arxaya gedirəm. Daha rahat olur elə. Aha. Bizə yol göstərir oyun, sağ olsun. Warning. You were advised to subject yourself to explosive mental overload by descending into additional dreams, but have now descended into a dream within a dream instead. Yuxunun içində yuxuya gedib çıxmısan? Failing to make this crucial distinction. Pus pus pus. Deyir yuxunun içində yuxuya düşmüsən. Bunu yenə götürə bilərik. Zart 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 Pıs pıs var oradasa, yoxdur pıs pıs. Heç xoşum gəlmir, heç xoşum gəlmir qan da ora. Hə, bunu bura qoyaq. Qırıq oradasa yer olmalıdır yəqin ki. Oh, bundan o tərəfə məntiq görə bilmirəm burada. Uy! Bu tərəfdə çıxış varmış, hə? Bıçaq görürəm. Sən öl, bıçaq görürəm. Did you know that unintentional multi-dream layering occurs in less than 1% of patients? This correlates strongly with the 99% of patients who are simple instructions from the standard orientation protocol. Uğraşdı, bıçaq yox oldu. A, IKEA. A, yox, bilə, nə IKEA idi ya. Oldu la. Ay, bilə. Aa, oyun yenə soxuş gəldi mənə. Kraskaymış ya bu, qan deyilmiş. Kimsə divarları rəngləyirmiş. Bula, Allah sıçdım altıma batırdım Allah oyunu oynayana qədər. Burada yeməkxanadır, ona görə bıçaq buradadır.
Oyun göstərir ki, hər şey göründüyü kimi deyil. Fua, şükür, bildim, elə bildim oyun qorxu oyunu döndü. Day, dedim, nə oldu? Gecə vaxtı qorxu oyunumu oynayıram. Tak, orada pıs-pıs görürüm. Pıs-pıs-pıs-pıs-pıs. Getdi. Enjoy avokado. Avokadolardan zövq al.